Şəmsiyə xanım, qadın əməyinə dair qadağalardan danışdıq. Müəssisə rəhbərləri var, işə götürənlər var, hansı ki, düşünürlər ki, müəyyən iş sahələrində qadın bunu bacarmaz, qadın bunu etməz və qadın baxmayaraq ki, həmin iş sahəsində çalışmaq istəyir, amma o qadını işə götürmürlər. Belə olan halda qadınlarımız artıq təəssüf olsun ki, qeyri-formal məşğulluğa başvururlar və qeyri-formal işlərdə çalışırlar. Bunun qarşısını necə ala bilərik? Buradan biz izləyən xanımlarımıza nə kimi məsləhət verərsiniz bu istiqamətdə? Çox sağ olun. Bəli, bununla çox rastlaşıram. Çünki bax, mən texniki sahələrdə ekspert kimi gender qiymətləndirməsi aparıram. Bundan öncə Azərbaycan dəmir yollarında qiymətləndirmə, Dünya Bankının həmin layihəsi çərçivəsində dəmir yollarında, Bakı limanında, indi də metroda, Bakı metrosunda artıq Asiya İnkişaf Bankı ilə bir yerdə gender qiymətləndirməsi aparıram. Və rəhbər vəzifəli şəxslərlə, menecerlərlə, qərar verənlərlə və iştirakçılarla, işçilərlə bu sayədə çox söhbətlər aparırıq. Çox doğru söylüyorsunuz. Bu maneələrin çoxu insanların başındadır. Bu maneələrin çoxunun fiziki əsasları yoxdur. Nədir? Orxan müəllimin də söylediyi kimi, dövlət əsaslı qiymətləndirmə aparır peşələri. O peşələr ki, qadınlar üçün zərərli hesab olundu, ləğv olundu. Birinci işə götürənlərin təəssüf ki, bir çoxunun hələ də xəbəri yoxdur. Baxmayaraq ki, biz bununla bağlı, nazirlik xüsusilə bununla bağlı nə qədər təşviqat işi aparır, nə qədər məlumatlandırma işi aparır. Hələ də işə götürənlər bu qadağanı səbəb gətirirlər. Deyəndə ki, qadınlar niyə yoxdur texniki işlərdə? Sonra mən onlara deyəndə ki, bəs bunlar qadağalar artıq qaldırılıbdır. Çünki bu ədalətsiz qadağalar idi ona görə ki, əgər bu iş yeri zərərlidirsə, kişi üçün də zərərlidir, qadın üçün də zərərlidir. İşə götürənin də, dövlətin də vəzifəsi odur ki, əməyin təhlükəsizliyi məsələsi. Nədir? Əməyin mühafizəsi məsələsi. Buradan keçirik, amma yenə də gözlərindən görürəm ki, o düşüncələrdən, əsrlərdən, zamanlarla gələn ki, o stereotiplər var ki, bu qadın işidir, bu kişi işidir, olmaz. Sonra ağır işlərə çox misal gətirirlər. Yəni, birinci verdikləri argument budur ki, nə isə qaldırmaq lazımdır, bunu qaldıra bilməz. Və yaxud da deyirsə ki, niyə qadın mühəndis deyil? Deyirlər ki, qadın indi şalbana çıxacaq. Axı, bütün mühəndislər bəyəm şalbana çıxır. Yəni, mühəndisin şalbana çıxmaqdan başqa bir işi yoxdur ki, birinci ağla gələn budur ki, qadın olsa şalbana çıxmalıdır, şalbana çıxa bilmədiyi üçün bu işdə işləyə bilməz. Yəni, gətirdikləri əsaslar bunlardır. Fiziki işdə yenə də soruşanda ki, yaxşı, sizin iş yerində olan işin nə qədərində fiziki qüvvə lazımdır? Bu çox az faiz bir işlərdir, yaxşı. Üstəlik də nəzərə alsaq ki, dövlət hara gedir? Avtomatlaşmaya gedir. Dövlət EA-ya gedir, süni zəkanı idarə etməyə gedir. Dövlət işin çoxunu dronlarla gəlir. Dövlət, yəni bizdən asılı olmayan səbəblərdən bütün dünya eləyir, biz də eləyirik. İnnovasiyanın təbliğ, təşviq olunduğu bir yerdə oturmuşuq bu saatda sizlə. İnnovasiyanın təbliği qarşısında önündə getmək istədiyim iddiası olan bir dövlətik biz. Bu fiziki əməyin tələb olunduğu işlərin sayı getdikcə çox azalacaq. Təəssüf ki, bunu hələ də səbəb kimi göstərirlər ki, nəyə görə qadınlar bu işlərdə işləyə bilməzlər. Bunu yeməyimiz lazımdır. Mənim birinci sualım bu olur ki, və bunu çox səmimi soruşuram, yəni, deyirəm ki, nə qədər faiz işlərdə fiziki əmək lazımdır? Neçə dənə mühəndisin şalbana çıxmağı lazımdır? Gəlin, öncə onu aydınlaşdıraq, oradan yola çıxaq, baxaq. Bizim bioloji fərqlərimiz var və bu gözəldir. Qadınla kişinin bioloji fərqləri var. Bizim gözəl bacardığımız işlər var, təbiətimizdən, biologiyamızdan gələn. Kişilərin biologiyasından gələn yaxşı bacardığı işlər var. Bunu heç kim danmır. Amma biologiyamızın bizə qoyduğu məhdudiyyət çox azdır iş yerində.